çağırma biz səni, qismət buymuş otda yanam. Siz xanım Zəhra ağlaya-ağlaya qulaq asın, bu otda yanmağımın çox bəhası vardı qızım. Yazım beləymiş, ay nənəsin çox istəyənlər, yazım beləymiş, evimdə sına qabırqaları. Aləmdim gecən, aləmdim gecən, ya Zəhra, ya Zəhra. Yazım beləymiş, evimdə silah qabırqalarım. Qızım, qızım Zeynəb. Buna bax, buna bax, demə bu şəhridə yox bir kəsi qərib nənəmün, hələ qərib nənəvün bir təzası vardı qızım. Buna bax, buna bax, buna bax. Əlimi tut, dalanım bir əmablumun başına. Tavafı, tavafı Kəbəyi eşkün səfası vardı qızım. Bunları deyəndən sonra aferin, mərhəba be Behzad-ı Qasimi, gör nə gözəl yazır. Bunları dedi, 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 aram ol, sözüm yox ya bilir. Bir cür ağlayırsan sözüm para qalır. Əlimi tut, dolanım bir əmoğlumun başına. Təvafı Kəbəyə eşkün səfası vardı qızım. Buna bak. Bu qədri baş aşma başımın üstündə, ey pərəştə yedəm. Sizi xanım Zəhra qılasın. Baş aşma başımın üstündə, ey pərəştə yedəm. Sənin baş aşma buğun macərası vardı qızım. Ulaz, bu qədri gözlərini yorma, töhmə göz yaşını qocuram deyə biləcəyəm. Bu qədri gözlərini yorma, töhmə göz yaşını. Niyə? Qabaqda qardaşımın Kərbəlası var. Qədri gözlərini yorma, töhmə göz yaşını, qabaqda qardaşımın Kərbəlası vardı qızım. İcazə vermə çəmənzar mərifət sarala, doyunca ağlamağı qətligahə saxla bana. Xəzanə dar qəm ol, dörr nabi tək qoyma. Pərindəsinsa köməksiz o qabi tək qoyma. Dolan sitarə kimin asmanə məxtəldə, qurub vəxti susuz aftabi tək qoyma. Mənə bax, bıçaqla atlar əyağı əyaxlayan sinəni, tək oxların deli por iltihabi tək qoyma. Boğazının qanını yax hənə kimin saçma. Külün saralsa da neynə, külabi tək qoyma. Yanan çadırda əsirani eşki yığ başıma. Zeynəb xeymən yanacaq, mənim rozəm əlam başlay.
o aşuraylar kərbəlaylar amad olsunlar hələ mən indi hal tapıyam roziyə yanan çadırda safiran eşki yığ başıma yutozlu tellərin ale turabi tək qayma supaylayanda gecəm üşünün susuzlarına aman disə elə Zeynəb rubabi